Sumqayıt şəhər polis idarəsinin Dövlət Yol Polisi şöbəsinin əməkdaşları ictimai nəqliyyatda və qapalı məkanlarda maskayla bağlı qaydalara riayət olunması üçün nəzarət tədbirləri keçirir. Tədbir zamanı ictimai nəqliyyatdan istifadə edən sərnişinlərlə izah edici söhbətlər aparılıb, onlar avtobusda olan zaman maskalardan istifadə etməyin zəruriliyi barədə məlumatlandırılıblar. Maskadan istifadə etməyən şəxslər avtobuslardan düşürülüb, onlar barəsində inzibati tənbeh tədbirləri Profilaktik tədbirlər zamanı taksilərdə şəffaf ara kəsmələr quraşdırmayan sürücülər, eləcə də avtomobilin ön oturacağında əyiləşən və maskadan istifadə etməyən sərnişinlər barədə də qanuna uyğun tədbirlər görülüb.